28 ildən sonra Ali Başkomandanın və şanlı zəfər yazan ordumuzun sayəsində Laçınlar və biz doğma yurdumuz olan Laçına səfərimiz baş tutur. Bəli, Laçınlar düz 28 il havasına, torpağına, suyuna, təbiətinə, gözəlliyinə həsrət qaldıqları bu yerlərə gəliblər. Havasından udmağa, suyundan içməyə, gözəlliyini görməyə. Keçilməz yollardan biz gələrək Mişli çayının ətrafındayıq və burada bu suyun ilk dəfə olaraq 28 ildən sonra toxunub bunun təravətini hiss edirik. Sevdiye kardeş, atıram bak o kayalarla geldim ben, bak o kayanın üzerine atıram geldim. Ve buradan düşüp geldim ben çaya, bak buradan düşüp. Üstelik de Karaçanlı kendi var. O yüzünde algılı kendi var. Oradan atıram gelip buradan düşüp geldik beri. Laçın 1992-ci il, mayın 18-dən ötən ilin dekabrına qədər Ermənistan Silahlı Qüvvələrinin işğalı altında qalıb. Bu müddət ərzində rayonun yaşayış məntəqələri dağıdılıb, talan olunub. Sonda isə evlər yandırılıb. Ermənilər bu ərazilərdə demək olar ki, daşı daş üstündə qoymayıblar. Laçın rayonu işğal olunduqdan sonra soydaşlarımız tərəfindən bu ərazilərdə miras qalan evləri arxa fonda görürsünüz və bu evlərdə 30 il müddətində erməni vətəndaşları yaşamışlar. Ancaq 44 günlük vətən müharibəsi dönəmində bu əraziləri məcburi şəkildə tərk edən ermənilər 30 il müddətində yaşadıkları evləri talan edib, od vurub və ərazini tərk etmişdilər ki, bu da mənfur qonşularımızın nə qədər çirkin bir mənəviyyata sahib olduğunu göstərir. Laçının Mirik kəndindən olan Faiq İsmailov da 28 ildən sonra ilk dəfədir ki, bu yerlərə ayaq basır. Nə qədər sevincli olsa da doğulub boya başa çatdığı kəndinin viran qoyulması, evlərinin isə tanınmaz hala salınması onu kədərləndirir. Burada böyümüş, burada doğulmuş bir insanam. Mənim ki, bugün birinci dəfə idi, yəni son 28 il ərzində Laçın ərazisində olmağım. Həqiqətən məni çox heyrətə gətirdi bu dağıntılar, bu vandalizm aktları və s. İşğal dövründə Laçının tarixi abidələrinin də əksəriyyəti dağıdılıb. Eyni aqibətlə məscidlər də üzləşib. Ağoğlan Alban məbədini isə ermənilər özünküləşdirməyə çalışıblar. Restorasiya adı ilə saxtalaşdırma aparılıb. Məbədin üzərindəki Alban dini simvolları daş kitabə silinərək erməni xaçları və yazıları həkk olunub. Ermənilər həmən məbədləri bu 30 ilə yaxın saxtalaşdırmış, özlərinə erməni apostol dırnaqarası kilisəsini demək məxsus olmağa dünyaya qışqırırlar və çağırırlar. Bu əsas məsələ odur ki, bu irs bizim irsimizdir, bu irs Alman kilisəsinin irsidir, bu mədəni irs, bu kilisələr, erməni kilisəsi, erməni qriqənə kilisəsi heç bağlantısı yoxdur. Sadəcə bunlar işğal eləyəndən sonra bunları özəlləşdiriblər. Ümumilikdə, Laçın rayonu işğalda olduğu müddətdə 217 mədəniyyət, 111 təhsil, 142 səhiyyə müəssisəsi, 462 ticarət, 30 rabitə, 2 avtonəqliyyat və müxtəlif təyinatlı istehsal müəssisələri talan edilib. 54 dünya, 200-dən çox yerli əhəmiyyətli tarixi abidə vandalizmə məruz qalaraq məhv edilib. 44 günlük vətən müharibəsinin nəticəsi olaraq Laçın rayonu da azad edilib. İndi bu rayonda da tikinti işləri aparılır, infrastruktur qurulur. Xaliq Qurbanlı, Sədan Zeynalov, Vəfa Ağabalayeva, Xəbərlər.